TikTok sosial şəbəkəsində qeyri-etik ifadələr işlədən paytaxtı Nəsimi rayonunda kirayı yaşayan 1988-ci il təvəllüdlü Anariya Natiqızı Valihova müəyyən olunaraq polis orqanına dəvət olunub. Oxuaz xəbər verir ki, onunla aparılan sorğu zamanı Valihova qeyri-etik ifadələr səsləndirdiyinə görə peşman olduğunu bildirərək üzr istəyib. Bakı Şəhər Baş Polis İdarəsində Valihova barəsində araşdırmalar davam etdirilir.